yay məşğələsi zamanı balacaların bilik və bacarıqları inkişaf etdirilir. Onlar müxtəlif oyunlar oynayır, rəqslər edir. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Sumqayıt şəhər 68 nömrəli körpələr və uşaq bağçasında uşaqlar açıq səma altında vaxtlarını səmərəli şəkildə keçirirlər. Pedagoji kollektiv uşaqların sağlam ruhda böyümələri üçün əllərindən gələni əsirgəmir. Təşkil olunan yay məşğələləri balacaların da sevincinə səbəb olur. Gələcəyimiz olan körpə fidanların sağlam və vətənpərvər ruhda yetişdirilməsi hər birimizin borcudur. Bağçalarda bu işlər layiqincə yerinə yetirilir. Bir çələ yüksələn bayrağımız üç rənglidir. Dağalanan Həzər tək həzəmətli qəşəkdir. Azərbaycan ana yurdu, qəlbimiz canımızsa, dünyanı heyran qoyan Azərbaycanımızsa. Yaşa var olsan ey vətən, ey ana yurdum doğma diyarım, qoy uzasın asmana mənim üç rəngli bayrağım. Tibb işçiləri tərəfindən balaca fidanlar gündəlik olaraq yoxlanılır. Təhsil hər bir dövlətin gələcəyidir. Ali Baş Komandan Cənab İlham Əliyev öz çıxışlarının birində biz təhsil işçilərinə böyük bir mesaj vermişdir. Və bu mesajı əlimizdə əsas tutaraq, öz vəzifəmizi yerinə yetirərkən, dövlətin siyasətinə, cəmiyyətin maraqlarını müdafiə edəcək, sağlam ruhlu, vətənpərvər övladların yetişdirilməsi bizim əsas vəzifə borçlarımızdan biridir. 68 sayılı Körpələr Evi Uşaq Bağçası 1991-ci ildən fəaliyyət göstərir. Öz fəaliyyətimiz dövründə minlərlə körpə fidan bala bu bağçada təlim-tərbiyə işinə cəlb olunmuşdur. Biz öz fəaliyyətimizi məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanunu əsasında tənzimləyirik. Yay mövsümü ilə əlaqədar olaraq bütün məşğələlərimiz, tədbirlərimiz açıq hava altında keçirilməkdədir. Bu tədbirlərin əksəriyyəti uşaqların sağlam ruhda böyüməsinə xidmət göstərir. Düzgün qida rejimi, yuxu rejimi, uşaqların hava və su vannalarının qəbul etməsi onların sağlamlığında çox mühüm rol oynayır. Bütün bu diqqət, qayğı və çəkilən zəhmətə görə biz Ali Baş Komandan Cənab İlham Əliyevə və birinci xanım Vitse-Prezident Mehriban Əliyevaya bütün diqqətlərinə görə təhsil işçiləri adından təşəkkürümüzü bildiririk. Bağça yüksək keyfiyyətli ərzaqlarla təmin edilir. Bu da uşaqların yaxşı qidalanması deməkdir. Təşkil olunan yay məşğələləri uşaqların gələcəyinə də müsbət təsir göstərir. Xanım Mircəfərli, Şəmistan Fikrətli, Elburis İsmayılov, Dünya TV.